radioda mövzu qoymuşdum ki, bir adamı yoxlamaq istəyirsənsə, tanımaq istəyirsənsə, pulla test elə. Məsələn, maşını. Maşını kez verəndə ona tanımaq olur. Bilirsən ki, necə insandır, maşını xarakteri, xasiyyəti necədir. Hər vaxtınız xeyir olsun. Dörd gün gecikir, qırğın eləyir səni. Məndən təzə başlamışıq. Kefin necədir? Təzə başlamışıq. Necəsən? Tamaşaqlarımızı salamlayırıq. Səni salamlayıram. Hətta deyirsən, arı klip çək bu həftə mənə. Bizim yaxşı bir dənə. Özdə ideya da səndən gəlib. Özdə mənə də çəkmək istəyir klipə. Yox, səndən gəlib idi. Hə, eləyəcəm. Onu qəşək bir senari qurursan. Baş üstündə. Bir zəhmət. Kefiniz necədir? Hörməti axşını buraxın başını. Axşamınız xeyir olsun, kef əhvalınız həmişə yaxşı olsun. Həftəni necə başlayarsan şən, əhval, ruhiyyə, o cürə dəftə davam edər. Amma aylar, illər, günlər çox gəlib keçir. Nə qalır? 2 ay qalır, yəni bu ay çıxmaq şərtindən. 2 aydan sonra mövsüm bağlanır. Və biz də yüksək enerji ilə yenə də sizin qarşınıza gəldik. Həftənin birinci günü və aparıcınız mən Zaur Kamal, həmin Zaur, ARB televiziyasında. Şəxsi İnstagram səhifəm Zaur Kamal, bitişik hərflərlə İnstagramdan yazırsınız, bizi follow edirsiniz. Və həmin Zaurda da təbii ki, orada istəklərinizi biz oxuyuruq. Və bugün ad günü olanların ad gününü təbrik edəcəyik, yaxşı ilə bir yerdə. Ad gününüz mübarək olsun, gözəl günlər nəsibiniz olsun. Həmişə gözəl ruhla, əhval ruhiyyə ilə, keflə ad günü qeyd edəsiniz. 50-dir, yubileyimizdir, 40-dır, 30-dur və yaxud da övladınızın 3-4 yaşı var. Qaynata, qaynana, ananızın, atanızın, valideynlərinizin ad günüdür, onu təbrik edəcəyik. Bütün bunların hamısını bugün efirdə, canlı efirdə WhatsApp nömrəsində göndərirsiniz. Bir şəkilini ad gününü olanın adını, yaşını da yazmağınız hökmən vacibdir. İrəliyən dəqiqələrdə biz onu efirə verəcəyik. Böyük bir Rum müsabiqəsində keçən həftə seçmişdik. Yazıq uşaq 16 yaşında, həkim dedi, yox, 16 yaş olmaz, 18 yaş. Başqa bir xanımı seçdik, əməliyyatı olacaq və burada gipsi asılacaq. Növbəti etabat yenə biz yekə burun müsabiqəsində bəyləri, gənc xanımları dəvət edirik. Əgər burunuzun görüşündən narazısınızsa, bir qarşıdan şəkili, bir də yanına şəkili, iki cürə şəkili bizim bu WhatsApp nömrəsində, ekranda görürəm, WhatsApp nömrəsində göndəriş edirsiniz. Seçəcəyik oradan və bir nəfərin əməliyyatı da pulsuz olacaqdır. Və Nur Mobilyaya təşəkkürümü bildirim, Rəşad müəllimə və gözəl kreslolar, yumuşaq mebel dəstinə görə. İnşallah bir aydan sonra yenə dəyişəcəyik, Rəşad müəllim. Yəni, sizdə mebellər gözəldir, ən gözəl, orijinalı elə buradadır. Və gül deposuna Rüstəmə dedim ki, bir orijinal təbii gül, çox sağ olsun, sonsuza gətirdi, qoydular və gül deposuna da təşəkkürlər. Rüstəm qardaş başda olmaqla bütün komandasına gül çiçəyin içində işləyir sizi, siz. Akşam biz kimin içində işləyirik? Onlar gül çiçəyin içində işləyirsə, biz harada işləyirik? Biz də elə güllü, baxcalı, gözəl. Biz şıxların altında işləyirik. Şıxların, həm bilirsən, nə qədər əziyyətdir. Nə qədər ziyanı var. Gözümüz ziyanı da var. Biz görsən, o ziyana baxmayaraq, ayağın tutulmuşdu, açıldı. Darıxma deyəcəm. Bizi izləyirlər. Hara gedəcəyik gələn həftə? Gələn həftə Zabur həkimin. Zabur həkimin yanına. Nəyə gedirik? Müayinəyə gedirik. Problemlərim var. Getmə, gəl bura. Deyə qutar, vaxt gedir. Vaxt gedir deyəndir ki, vaxt bizim vaxtdır. Bizi tamaşaçılar izləyir. Ağcabəl rayonu Afşar kəndindən Rövşən Ələşbərov qardaşımız, Hafiz Söyünov qardaşlarımız bizi izləyirlər. Salamlar. Buradan salamlarımızı satdırırıq. O cümlədən bütün, bax, eloba. Dünənlər mən Tovuzluların toyundaydım öz qrupumuzla. Toyaya çıxmalı deyildi. Bə, Zahar hanı, Zahar çıxan bıraxı toya. Niyə çox bilmirsən? Harada, bütün gün efirdəyəm. Qardaş, çıx gedək də. Yaxşı. Dünən bazar idi. Niyə getmək? Bazara salam. Gedərik. Dostlar, dəvət edək. O xanım Ülviyyədir. Soyadı da Namazovadır. Onu qonaq dəvət etmişik. Gözəl mahnısı ilə bir giriş etsin. Hörmətli tamaşaçılar, Ülviyyə Namazovanın konsert proqramına tamaşa edirsiniz. Bəli, başa düşmək. Bu qədər mahnı oxumaq olar. Papuri mahnıdır da. Mən bunu oxuyuram ki, bizi efirdən izləyənlər şunlar ortalığa oynasınlar. Şeyini oxumadın, Qoşa Çınarı nədir o? Qoşa Çınarı da hər yerdə oxuyuram. Burada salaydın da. O Seyga üstündə deyil, Xoşa üstündə. O Seyga üstə alınmıram. Əvvəlini eləyidin Seyga, sonrasını şöyə eləyidin. Gələn dəfə o birisi papurumu oxuyaram, orada var. Sən yaza görə Zemfira xanımdan incimirsən, paltara görə Şəbnəm xanımdan incimirsən. Sən incimələrin niyə belədir? Ondan incisən, bundan küsülü olursan, filan kəsər, filan şeyi görür. Mən incimirəm, mənə kimsə söz atır, cavabını verirəm. Sən verməzsən cavab, verəcəksən. Mən susuram, deyirəm, Allah bilir, özü bilsin. Sən susursan, eləmə.
mən susmuram, mənim xarakterimdə yoxdur. Çünki, amma daha önce danışmayacağım heç nə barədə. Çünki mən son vaxtlar elə insanları tanıdım ki, burada mənə belə deyirlər, efirdə başqa cür danışırlar. Yəni, iki yüzlü danışırlar, ona görə... Yaxın rəfiqən kimdir sənin? Bahar xanım, Lətif qızı. İnşallah onunla da aranda əgər, onda görə, onda Bahar xanım. Onunla deyə bilməz, çünki o bir yüzlü insandır. Neçə rəfiqən var idi indiyə qədər? Mən şu aləmində olmuyor. Yox, şu aləmində olmuyor. Bir rəfiqəm var, o da yaxın, sir böləcəyi dostum. Bahara görə kimlə dalaşmışsan, küsülüsən? Sən az yoxdur, heç kimlə. Otur. Sənin içini mən bilirəm də, nələr var. Bizə gələndə danışacaq. Ay, Zaurada çəkiliş olacaq, Namazova gildə bu yaxınlarda. Kamil Cəfərov gəlir, dostlar. Nuriyyə xanım sevimli tələbəsi və gözəl avazlı, gözəl nəğmələri ilə bugünkü gecəmizə onunla mahnısı bir rəng qatacaq. Hoş gəldin, Kamil. Kefin əhvalın necədir? Çox şükür olsun Allah, hər şey yaxşıdır. Salamlayıram sizləri, Nuriyyə xanım sizi salamlayıram. Toyva mən niyə çağırmamışdım? Ya, çağırmışdım, səhv eləməmsə işim var idi. Həftə neçənci gün idi? Birinci gün idi. Musiqistlər yalnız birinci gün toy eləyir. Niyə toy eləyirsiniz? Ona görə eləyirik ki, məsəl üçün, dostlarımı, sənət adamları həmən günü boş olur. Birinci, adətən ara günlə toy eləyirsiniz. Hə, eləyirik ki, rahatçılıq olsun. Tamaşıçılarımız ürəkdən salamlayıram, xoş gördük. Artıq 2 ilə keçir. Yaman da kökəlmişsən. Hə, bir balaca kökəlmişəm. Biraz, yox, laf. Xeyli, inşallah. Övlad var. Bəli. Qız, oğlan. Qızdır. Allah atalan al böyüsün. Sağ olun, Allah bütün bağları saxlasın. Dəvət edək, Cəmil əfəndi də dəvət edək. O da görək, neyiniyəcək? O da öz düşüncəsində, öz ağılında gəlir. Bəli. Sonra tək quruyan sənsəni, valla. Ey, məni siz qurudursunuz, ey. Məni siz quru, sizdən biz nə çəkirəm mən? Gedəndə yata bilmirəm evdə, 5 saat sonra. Xoş gəldin, Cəmil. Çox sağ olun. Öz anandı. Bəli, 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 çox sağ olun. Neçə uşaqsınız siz evdə? Biz 4 uşaqıydıq, indi 3 uşaqıq qardaşım. Ən böyük neçə yaşı var? Ən böyük artıq 45 yaşı var. Böyük bacımdır. Atan, valideyni, atan sağdır? Mən böyükdən atam, bəli, sağdır. Dayım böyüdür məni, o sağdır. Amma bioloji atam dünyasını dəyişib, mənim 5 yaşım olanda. Ana ona görə tez qocalıb. Bəli, bəli, bəli. Həm də Cəmilin bir qardaşı rəhmətə gedib. Allah rəhmət. Bəli, onun üçün və anamı da zorla, bəla ilə Zahur bəy çəkilmək istəmirdi əslində. Yox, 3 il deyil, artıq 5 ildir. Əzəb elib çəkmirsən, yox, yadigardır bir xatirədir. Bəli, yadigardır bir xatirədir, anamın əllərindən öpürəm və bütün analara həsr etdiyi. Ananla qalırsan, yoxsa? Yox, ayrı qalırıq, amma yaxınıq. Məsafə o qədər də çox deyil, ayrı-ayrıdır. Anan kimdən yaşayır? Gəlinimizdir qardaşımın yoldaşı, uşaqları, mamam bir yerdə, mən ayrı, tək. Əsin sən hara alacaq? Mən Kəran. Xoş gəlmişsən, gəl əyləş. Çox sağ olun, dəvət edin. Bu yaman suallar verəcəyəm. Bəli. Dəvət edək bir gözəl xanımı, Zəhra İsayevanı. Buruqlu-buruqlu saçını gördüm. Oydu gələn, yoxsa gözümə dəydi. Son vaxtlar gözümə nəsə dəyir, belə. Qocalığın əlaməti. Qocalmır, bu qocalmır. Bunun dilinə düşəsən. Dili bütün günü deyir ki, o qocalmır, ay qız. Sən cavabı da dedən. Maşallah olsun. Zahar cavabında nə deyirsən, onu da dedən. Zahar təcrin üzərlik lazımdır, maşallah. Cavabı göz qabağında. Gözümə iynə girsin, deyirəm, heç nə deyirəm. Zəhra İsayeva gəlir, dostlar, gecəmizə. Xoş gəlib, xoş gəlmişsiniz. Xoş gününüzə gələk. Necəsiz? Çox sağ olun, yaxşıyam. Qonaqlar da salamlayıram. Saçı da gözümüzə soxursunuz elə, fırradıb elə bu tərəfdən bu tərəfə. Şar kimi donbaldı bunlar, ey onu, ha? Valla, saçı bilmirəm, əsas o da özüm gözəl xanıma. Gözə soxmağa ehtiyacı yoxdur. Biraz forsun var, biraz yox, lap çox. Niyə olmasın, 2018-in Azərbaycan gözəli seçilmişəm. Bay, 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 mən də deyirəm elə belə adam deyil bu gələndə. Bak, bildin də, əsas odur. Necəsiz? Yaxşıyam, siz necəsiz? Nağılla gəldiniz bura. Niyə ki? Qırğın olacaq, ey, birazdan. Valla, belə baxıram ki, elə o qırğınlardan ən çox reytingi elə sizin efriniz verir. Bilir də, hara gəlmək lazım. Təşəkkür edirəm dəvətiniz üçün, tamaşaçılar da salamlayıram. Əleykmə salam, mənim adamımdır. Bəli, mən sizi çox sevirəm. Çox sağ olun, elə demədə. Atam Cəlləbaddandır, cənub zonasıdır. Evli büyüsən sən? Necə? Subaysan. Bəli, subay. Ona görə sərbəst deyirik. Səni çox sevirəm. Nəyini sən anası hara aldı? Sənə lazımdır anası. Anası hara aldı. Qarabağlıdır, düz tapıb. Uy, sənin canında nələr var? Kimin mahnısıdır oxuduq uzmanı? Bu gözəl bəstəkarımız Fərid Kərimlinin. Aa, Fərid. Bəli, çox sevirəm, o sənətinə də dəyər verir. Sən yaman çox-çox sevməyi azalt.
Niye? Sevgi güzeldi. İnsanları sevmek lazımdı. Hı-hı. Dünya sevgi üzerinde kurulubdu. Kız boyun ne kadar sen dünya güzeli seçin? O Azerbaycan güzeli. Dünya güzeli yok. Azerbaycan güzeli seçilmeyi için boya ihtiyaç yoktu. Siz dediniz best modeldi. Ben o alt paltarların çok özür istiyorum. Reklam için lazım olan modeldi. Bəs siz hansındansınız? Güzellik. Sima, saç, qaş, figura. Yadıva düşür. O vaxt 5'li 5'in vaxtında krimi sildirirdim. Gələn dəfə makyajsız gələrəm. Heç bir problem yoxdur. Görüm nətər gözəlsən. Gözələm mən, hər tərəfli. Qız otur, yaxşı, az danış, bəsdir. Oo, nələr sual var bunun verdi, cavabı verdim. Gözəl xanımdır. Sən də de gözəl xanımdır, gör, deyə bilirsən. Mikrofona dağ, ver mikrofonu. Təşəkkür eləyirəm. Necə? Maşallah olsun, gözəl xanımdır, uğurlar arzu edirəm. Çox sağ ol, təşəkkür eləyirəm. Amma bura gələnlər çox... Qorxan adamlardan deyirəm. Mən qorxaq adamlardan deyirəm. Qohumdan almışsan? Qohum deyil, yox, qohum deyil. Qohumdur. Valla qohum deyil. Hə? Amma nə daxili var ki, mən sənət adamıyam, xanım da sənət yoldaşımızdır. Gözələ gözəl deyərlər. Əlbəttə. İndi gör kimi dəvət eləyirəm, görün nə olacaq. Son zaman qalqıma qallı. Qalma qallı. Ülviyənin huyuna, hayına gedən oğlan. Ülviyə bir üçün burada. Ülviyə dünyanın evini yıxan ölü olmadı mı? Şöyledim, konsertdə mən yox idim. Valla, sən eləmişsən onu, ona görə axıra saxlamışam onu. Ay, yox, valla, mənim bir şey yoxdur onun. Valla, yox. Mən başa düşə bilmirəm, bu özü konsert verə bilmir ki, gedib orada. Özü verirdi konsert. Özü gəlsin, danışsın. Niyə ləğv olundu konserti? İndi özü danışacaq, deyəcək. Gəlsin, dəvət edək, xoş gəlib. Mürsəl Səfərov gəlir, dostlar, dostumuz. Xoş gəldin, Mürsəl. Xoş gördüm, sağ ol. Kefin necədir? Şükür Allah, yaxşıdır. Qonaqlarımızı salamlayıram, musiqiçilərimizi, biz izləyən tamaşaçıları. Dəvətin üçün təşəkkür edirəm. Yaxın gəl, görüm. Kim sənə xətirbə deyib? Mənim xətirmə kim deyə bilər, sağ ol. Mən göydə Allahım var, şükür Allah. Mən düzəmsə, kim mənim? Demizcəyə yaxın. Ay neçəsi konsertim olmalıydı? 19-u. Nə oldu bəs? Müəyyən səbəblərdən. Müəyyən nə səbəb idi? Müəyyən səbəblərdən də çox açıb ağırmaq istəmirəm, zavr. Prosa xahiş elədilər konsert edək. Bayaq eşitdim. Sənə pul buraxıb konsert edirdilər, elə o elə idi. Xeyr, mənə heç kim pul buraxmır, zavr. Qardaş, onda sən getdi həmin o adam harada konsert eləyəcəksən, ged orayla danış, biletləri satsın, konserti verirlər. Mən 4 dəfə Gəncədə konsert eləmişəm, pilikanlara qədər doldurmuşam, mənə son çətin bir şey deyil. Həbəs, nə problemidir? Sadəcə xahiş etdilər, gün təyin olundu, sonra mahnı istədilər, iminli bu son ifamı. Aha, bunu istədilər, sən də vermədin. Mən də vermədim. Ona görə də şərt qoydular, ya mahnını ver, ya konsert atmayın. Onunla o adamın arasında, yəni, harada dostluq, münasibət? O da mənim konsertindən sonra onlar da anlaşdılar, konsert çağırdılar. Belə tanışıb, mən bildiyim qədərilə. Mən də vermədim, dedilər konsert atmayın. İndi hansı qız elədi, yoxsa oğlan elədi sənin konsertini keçirməməyini? Qız oğlan elədi. Yox, təşkilatçıdır, qızda burada bir şey yoxdur, mən biləni, mən bildiyim qədərilə. Yəni, belə oldu, dedilər atmayın, dedim, lap yaxşı. Bəli. Mahnı kimə verilməli idi? Sual verir, apardı. 500-600-ə yaxın bilet satılmışdı. Apardı, sual verir, qoy danışsın. Mahnı kimə verilməli idi? Mikrofona danış. Mahnı kimə verilməli idi? Yəni, onun üstündə olub, mən bildiyimə görə düzdür. Bilmirəm də, vəfa xanım. Bir şey olur, mən mahnımı verir-verirəm, yaxud da vermirəm. Ona görə də sənə qadağa qoydular orada konsert verməyə, yoxsa nəyə? Yox, yox, mənə kim qadağa qoya bilər, zavr. Sadəcə dedilər, ya mahnını ver, ya da 19-cu konsertini atmayın, mən dedim, mahnını verir. Niyə atmayın, mən konsertimi verəcəm orada. Heç nədə, təşkilatçıdır orada. Təşkilatçı onu çıxardın, vəlini qoydun yerinə. Ümumiyyətlə, yəni, o günü istəmədim, ümumiyyətlə. İndi günü sabah sən gedib orada konsert verə bilməzsən? Əlbəttə verə pis olursan düşünürüm. Mən pis olmuram heç ne ya. Xeyirlisi şükür Allah. Yəni, belə xeyirliymiş, belə də oldu. Aydındır, başa düşdüm. Elmar, sənin tələbən yoxdur. Maşallah, hərəsinin iki tələbəsi var. İndi bunlar yaxşı operatördür ona görə yanlarında iki dənə. Aparıcı yoxdur ama gələ buradan bir dənə baxa, öyrənə. Yoxdur aparıcı. Nə var köhnədə qalıb? Təzə gələnlər yoxdur. Gəlin, öyrənin bir. Biz dünyanı tutub yaşamayacaq ki. Yəni, təzə gəlmək lazım, o da iki dənəsi. Baxmaqla da deyil, uşaqlar. Belə o qədər bax ki, mümkünüdür, həvəs olmalıdır. Can yandırmalıqsan. Keçək deyir, qısa ara edək reklamlara, reklamlardan sonra qayıdarıq. Gözəl ifadə.
Ne vaxt oxumuşsan bunu Ölüye? Bunu yeni oxumuşam. Efir vasitəsindən Fuad İbrahimova. Çox təşəkkür edirəm. Aranjman da İsmail Əlzadiyə minnətdarıq. Necə vandı, bəyəndin? Necə? Bəyəndin. Səni kim populyar elədi Azərbaycanda? Məni efirə çıxardan, yəni əvvəlcədən başlayım da, məni tanıdan sən oldun təbii ki, sənin efirin oldu. İlk dəfə digər kanallarda, qonşu kanallardan birində veriliş aparırdın. Mən ilk dəfə sənin efirinə çıxdım və o efirdən də tanındım. Nə mahnı soxmuşdun orada? Yarım ol. Yəni, o mahnı ilə də tanımışdım. Mən buradan, Zahar, bir şey qeyd eləmək istəyirəm ki, o bəzi səhvələr paylaşıblar, çox səhvələr. Yəni, bunu sən də bilirsən, bir neçə adam bilir ki, məni efirə, yəni Dilbər xanım var. Yəni, onun vasitəsi ilə mən kanalın... 5-də 5-ə çıxmışsan da, Xəzər televiziyasında. Bəli, Xəzər televiziyasında 5-də 5 proqramına mən Dilbərin vasitəsilə çıxmışam və ilk efirdə sənin efirin olub, sonra Turikin efiri olub. İlk efirdə həmişə mən onu qeyd edirəm ki, sənin efirin mənə həqiqətən də uğur gətirdi. Bəli, bir ömür boyda sənə minnətdarım. Bir qutu konfet gətirmişsən indi nə qədər? Sənə? Konfet istəyirsən? Zəhra, çox efirlərə çıxmışsan. Əslində, qonşu kanallarda çox olmuşam. Neçə ildə oxuyursunuz? 6-7 ildir. Sadəcə olaraq peşəkar üzərində çalışmamışam. Niyə? Zahar bəy, özümüz bilirsiniz, sənət yoldaşlarımız da çox gözəl bilir ki, ya sponsor, ya imkanın, maddiyyatın yaxşı olmalıdır. Dəstək olan kimdir bəs sizə? Yəni, heç kim dana bilməz ki, mən pulsuz gəldim. Bir mahnı, bir klipin ərsəyə gəlməsinə... Çox bahadır, bilirəm. Çox bahadır. Dəstək olan kimdir bu dəqiqə sizə? Vallahi, özüm. Yanaşı bir işlə çalışıram. Başqa bir işlə? Bəli, bəli. Oradan qazandığımı çalışıram qəpi-qəpi nələrsə edeyim. Kimi gördün efirdə dedin ki, mən də müğənnə olacaq? Valla, heç kimi. Mən elə gözümü açandan buradan valideynlərimi də salamlayıram. Allah bütün valideynlərə can sağlığı versin, dünyasını dəyişənlərə rəhmət eləsin. Mənim elə anam biz uşaqlıqdan bizi efirlərə aparırdı. O vaxt ofçu filmə, nə bilim, ASTV-yə yavaş-yavaş aparıcı eləyirdi. Bir dəfə, nə bilim, proqramı, nə bilim, təşkil açıq. Ananın arzusu gerçəkləşdi. Hə, anam istəyib, mən də anamın arzusunu gerçəkləşdirmişəm. Səsi var ananızında? Yox, mənim anam həkimdir. Nə həkimi? Terapiftdir. Çox sağ olun. Can həkimidir. Amma belə, valla, əziyyətlə gəlmək hər kəsə məlum məsələdir ki, heç bundan sonra imkanın olmasa, 10 ildə keçsə tanınmaq çətindir. Müğənlik çətin sənətdir, çətin peşədir. Çox çətindir və küllü müqdarda da pul qoymuşam. Tutmadı, tutmadı, elə də var, ha. Bəli, qoymuşam da, 10 dənə klipim var, hamısını da... 10 klip çəkmirsən? Bəli, 10 dənə klipim var. Qız, sən çox eləmirsən. Sadəcə, niyə tutuzdurmamışam, sizin efirinizdə olmamışam. Ay, sağ ol, düzgün də seçim eləmişsən. Ən böyük səhvim orada olub. Düşünürəm, bundan sonra tutuzduracaq. Onun başına biraz sığal çək, mənim əlimlə. Yox, sizin öz əliniz lazımdır. Bəli. Sizin əliniz dəyməsi mümkün. Amma mən də bilməliyəm ki, yəni birinci mahnın gözəl idi. İkinci, üçüncü mahnın da gözəl olacaqmı o birisi mahnlarında? İnşallah, dinləyərsiniz. Fəriddən oxu, Fərid gözəl yazır. Çox gözəl bəstələr var həqiqətən də. Elə ona görə də istəyirəm. Neçə mahnı oxumuşsun Fəriddən? Yox, Fəriddən bir mahnı oxumuşuq. İnşallah gələcəkdə çalışacağım ki, yenidən Fəriddən. İstiqamət verən var mı ümumiyyətlə? Heç kim, özüm. Sadəcə özüm. Bu dəqiqə kimin zamanıdır? Əslində, mən müasir estrada çox sevirəm, valla, gözəl ifalar, amma raqqa-çıqa-çıqa-çıqa, hamı bunu istəyir. Kimi sevirsən? Özümü sevirəm. Yox, bilirəm, özünü sevirsən, müğənnilərdən. Hamısını sevirəm mən. Ən çox sevdiyin, ürəyin gedir. Yox, ürəyim getmir. Yaxşı, elə belə, yəni... Yox, valla, hamısını sevirəm, Ülviyyə xanımı da dinləyirəm, Vəfanı da dinləyirəm, Nəfəsi də dinləyirəm. Vətanın onun yanında demək qırğındadırlar. Yox, nə olsun, insanın öz xarakteri, öz sevgisi var da. Hamısını dinləyirəm, hamısını da sevirəm. Mən o bəzi müğənnilər kimi paxıl deyiləm. Görəndə tanıyır sən, amma belə, mən sizi tanımırdım. Soruşana deyirsən ki, hansı müğənnini deyir, rəhmətlikləri deyim. Hə, yəni Sağ olanları dedər, əmətikləri də... Hər kəsin öz sevənləri var. Ülviyyə xanımın səsi möhtəşəmdir. Həqiqətən. Hərənin öz ruhusu var, təbii. Niyə? Heç kimsi kim oxuya bilməz. Hər kəsin öz yolu var. Çox sağ olun. Səndən bir canlı ifa istəyəcəm. Muğamı ilə, adı ilə, aha. Akşin buradadır. Sən mikrofonu götür. Sən elə qara qaş və qara gözlə çağırmadın bura. Elə burada oxuyacaqsan. Bir görünlə... Amma elə bir mahnı oxu, ürəyimizə yaxın ifa olsun. Kamil. Buyur.
görüşünə gəlmişəm. Səni gözü bənim, gözün əmli dayanma, belə qəmli dayanma. Səsin nə dindi dünya, şadlan sənin. Sevenlerindi dünya, bile gamli dayanma.
adı sənin oldu, dadı doların oldu. Biz sponsorlarla məlumata keçid edərək təşəkkürümüzü bu arada sponsorlarımıza bildirək. Nə mənasıdır bu? Neçənci ilindir? 2014-cü ildə. O vaxtlar oxumuşdun, ha? Sevilən mahnıdır bu? Bəli, bəli, çox. Günün bugün günə kimi istəyirlər, yəni ifa edirəm. İndinin özündə? Bəli, bəli. Maşallah olsun, Mürsəl çox istedadlı oğlandı. Həm səsində xüsusi bir gözəlliyi var, həm də yazdığı bəstələr çox gözəldir. Mən şəxsən çox fəyəndim. Sevilir, bəli. Dostlar, heç fikirləşmişsinizmi gecə, yax da gündüz, yax da elə bura gələndə? Necə daha da yaxşı populyar olur sevilim? Ona hamı fikirləşir də. Onu fikirləşməyən adam yoxdur ki, hamının beynində yolu var əlbəttə. Yolu ancaq çalışmaqdır. Vurma deyil, yalnız çalışmaq. İki vursun, iki plan eləyir. Sadəcə həvəsdən düşmək lazım deyil. Yəni, bu işim alınmadısa, o bir işi digər işə addım atmaq lazımdır. Yəni, durdun, dayandınsa, vəssalamdır. Yəni, bir iş əgər alınmadısa, yəni, belə deyək də, tutmadısa o mahnı, klip, gördüyün iş, digərini mütləq eləməlisən. Hətta ondan tez eləməlisən. Dama-dama göl olar da, yavaş-yavaş. Mən deyərdim, bu alın yazısıdır. Bəli, bir növ o da var. Əlbəttə, naxış da olmalıdır. Naxışdır. Bəli, naxış da olmalıdır. Sən populyar ulduz olacaqsan, partlatacaqsan, belə olacaqsan, yox, elə yerində qalacaqsan, elə belə də olacaqsan. İndi yerində, burada qalanlar axı yerində qalmıyor. Yox, ümumiyyətlə deyirəm də. Bəli. Yəni, hamı özünə görə sevəni var, kütləsi var. Şükür Allah, bütün günü toylar oxuyurlar. Elə Mürsəlin, biz Moskvada konserti olduq. Yəni, bütün cəmat Mürsələ görə gəlmiş, mən çox adam. Niyə? Çünki mənim tanıdığım bir çox xanımlar var, adını çəkməyəcəm. Milyard pul qoyduqları var ki, heç bugünkü günü tanımırlar. Heç tanımırlar. Yəni, həqiqətən də dəfələrlə bu efirdə də olublar, dəfələrlə çox yaxşı bəstəkarlardan mahnı da alıblar, amma xalq onları sevmir. Adlarını deyim, mən deyəcəm, neyin tanımırlar? Yox, nəyim olazım, məhkəmələrdə qalmağa halım yoxdur mənim. Ona verdiyim pulu elə özümə mahnı alaram da, yaxşı, Mürsəl kimi yaxşı bəstəkarlardan. Maddiyyat lazımdır, amma qabında da bir şey olmalı da, Zavur. Yəni, o pulla ölçülmür. İnsanlar var, gecə gündüz özünü öldürür. Bəli, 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 düz. Bir də zar, belə bir şey var da, naxışdan əlavə də bir də rusların sözü ilə desək, izi kombinasiya olmalıdır insanın. O çəkiciliyi olmalıdır. Çəkiciliyi olmalıdır. Mütləq o lazımdır. Bir də şans. Şans. Şansın olmalıdır. Məsələn, Mülviyyə, Sankt-Peterburqda yaşayırız da sizə? Bəli. İndi də olur, orada da oluram. Burada da ən çox toylarla əlaqədar, efirlərlə əlaqədar, Bakıda çox oluram. Amma oradan gəldim tanındığımda, yəni. Allah da Allah gətirdi, yolu açdı burada. Orada toylar oxudum, əziyyət çəkdim. Yəni, gəldim, mahnılar aldım, klip çəkdirdim. Öz hesabıma, yəni, belə düzdür. Sizin kimi aparıcılar da dəstək oldu, əli tanındım. Şükür Allahım, bugünkü günü. Amma səs olmayanlar da var ki, bir ayın 30 gününü toy oxuyur Ülviyyə xanım, həqiqətən. Sevilir ola? Sizə aid deyil, yəni əzdaf. Müvəqqəti bir şeydir, bir yerə qədər də o da. Hə, sevilir. Tez parlayıb, tez sönməkdənsə, daimi üzərində çalışmalısa, sənətlə məşğul olmalısa. Yaxşı, Kamil, neçə ildir popülarlığını əldən vermir? Kimlərin adını çəkə bilərsən? O qədər bizim ifaçılarımız var ki, adlarını çox çəkə bilərəm ki, məsəl üçün, gəlin, indi ağlıma bir dənə gəldi, məsələn, Ayaz Qasımov. Ayaz Qasımov, məsəl üçün, mən bəlkə də bir 3-4 ayda mən efirlərdə görmürəm. Axırda və bizdə bir 3 ay olar oldu. Amma Ayaz Qasımov bugün də öz sənətinə görə, öz istedadına görə axtarırlar, arayırlar, maşallah olsun, xalqın içindədir, elşənliklərindədir, belədir. Yəni, belə bir məsələ var ki, xanım deyir, nə qədər tanınmış olsan belə, hər kəs səni tanısın 7-dən 77-yə, sənin qabında bir şey olmasın, oxuya bilməyəsən, heç kim sənə qara qaşınmaz başlamır. Tanınmaq başqa, amma sevilmək başqadır. Allah da Allah bizə o sevilməkdən nəsib eləsin. Başqa mən istəmir. O sevilmək də əsas, sevilərsən. O qədər tanınırsan sifəti, bütün günü o kanalda, bu kanalda nə olsun? Gərək xalqın sevgisini qazanasın. Ay, sağ olun. Bəzi müğənnilər var, onlar sevgi qazanmır da, aqressiya verir əksinə. İzləyicilərinə nifrət ötürür. Onu da deyənməzsən? Gələcəkdə deyərim, qoy, biraz populyar elə məni. Biraz cürətdənsə. İndilə. Durun, gəlin, oxuyun bir gözəl ifa sizdən istəyək, Zəhra xanım. Buyurun. Çox sağ olun. Nəğmə gəlsin Zəhra İsayevanın ifasında. Ay, Zəhra. Bəli. Vəfanı elə çox istəyirsən? Vəfanı, pirkən burada vəfa. Nəsə, biraz ona bənzədirəm. Çoxu bənzədir amma. Deyirəm də. Yaxşı xanımdır, yəni heç bir problem yoxdur. Ümumiyyətcə, mənim sənətçilərlə heç bir problemim yoxdur. Çalışıram hər zaman mehribanı olaraq. Dostluğunuz var ümumiyyətlə? Yox, yox, heç bir dostluğunuz yoxdur. Heç məclisdə də görməmsiniz? Niyə görməmişəm? Yox, yəni salam, ünsiyyət qurmuşsunuz mu? Yox, yox, ünsiyyət yox, sadəcə eyni məclislər olub da. Sizə yaxşı prodüser olsa, siz çox sevilən müğənnə olarsınız.
Amma istiqamət verən olsa. Bu mənə stimuldur əslində. Vallahi, deməyiniz belə yetərlidir. İnşallah. Çünki vəfaya çox oxşuyursa onun tərzinə. Hə? Sən deməsən, sən düşməsən ondan. Mən düşmən deyiləm, ona düşmən. Düşmən deyilsən? Düşmən deyiləm, sadəcə olaraq mənə söz atdı, cavabım verdim, o söhbətdə bağlamışam. Məncə, gələcəkdə inşallah barışarlar. İkisi də gözəl xanımdır, ikisinin də gözəl səsi var. Ay. Olur da sənətdə kim-kimlə, evdə ana ilə bala belə incir bir-birindən. Məncə, bu biraz da aparıcılar mehribanlaşdırsa daha yaxşı olar. Mehribanlaşdırmır, daha da qırğın eləyir. Əksinə qırğını salırlar cəmatı bir-birinə. Az yoxdur da. Yox, vallahi elə aparıcılarda da az yoxdur. Sonra gedib ondan ona, bundan ona deyir. Qırğına meyillidir bu. Yox. Mən kimlə qırğınam? O, hamı maşallah görür də, yəni kim-kimlə dav eləyir. Göz qabağı. Tək mənlə deyik. Zahar bəy, sizə bir söz deyim. Sənətə gələndə hamı kasıbçılıq çəkir, hamı çətinlik çəkir. Heç kim heç kimin başına vurmamalıdır keçmişi. Sən bilirsən, özün bilirsən. Şəbnəm Tovuzlu ilə bir. Sonra? Çox adamım. Kömək elə də mənə. Görürsən, qırğın salır. Sən davı, yox, istəmirəm, sən Allah. Mən lazımdır, mən gəlmişəm bura oxumağa. Nə bilim, mən oxumaqdan sual verir, gələcək mi anlatmaz. Sən də aşın duzu döysən, ha. Yazıq, İsraillə qırğına çıxdım, barışdırdı zarçamaq. İsraillə mən qırğına çıxmadım, mən mahnısını oxudum, icazə verdi. Buradan salamlayıram, mən danışmasam, sənətkardır, gözəl insandır. Sən barışdırdın, qutardı da qatma bura İsraillə. Yaxşı, yaxşı, yaxşı. Cəmil deyilə bir ki, Novruzu gətirib, bugün, axır çərşənbədir, sabah Novruz bayramıdır. Tonqal yandırmışı. Mən çox təsadüf hallarda, əksər hallarda belə tək rəngli geyimlər geyinirəm. Çox təsadüf hallarda biraz belə üzərində naxış olan nəsə geyinirəm. Amma bura gələndə adam ürəyi açılır da, biraz da fərqli geyindim ki, biraz yaxşı olsun. Neçə ildə oxuyursan, Cəmil? Ağlım kəsəni oxuyuram, valla. Bahar xanım yanda sizi çox görürəm. Bəli, Bahar xanım mənə çox böyük bir doğmalığımız var, ailəvi doğmalığımız var. Doğrudan? Bəli, yəni qan qohumluğumuz yoxdur, amma qan qohumluğumuzdan da ötə doğmalığımız, yaxınlığımız var. Bahar xanımın mənə çox böyük bir dəstəyi oldu da. Yəni, efirlərdə falan, özünüz yaxşı bilirsiniz ki, mənim dəstəksiz bayaqdan mövzu deyil onun üzərində. Dəstəksiz mümkün deyil. Gələ kimsə əlindən tutar. Bəli, mütləq. Bahar xanım mənim əlimdən birisi necə tutdu? Yəni, buraxmadan tutdu. Yəni, möhkəm tutdu mənim əlimdən. Yəni, sadəcə bir duet ifa edək onunla, yəni geri çəkilsin, elə deyildi. Biz bir neçə duetlər ard-arda oxumuşuq. Baharın ürəyi böyük. 5 duet oxumuşuq. Yəni, inşallah qismət olsa 6-cını hazırlayırıq. 5 oxumuşuq. Bəli, 5 oxumuşuq. İnşallah 6-cı mahnını hazırlayırıq. Onu da inşallah qismət olsun. Çünki bu aralar Bahar xanım efirlərə çıxmır. Yəni, nə olub? Müəyyən səbəblərdən indi inşallah özü yəqin ki, ona açıqlama verər. Nə olub? Yaxın vaxtlarda. Arasın. Yox, yəni belə qorxuluq xəstəlik. Hər şey qaydasındadır, yəni elə bir problem deyil. Sadəcə... Toylara da getmir. Yox, gedir. Gedir. Yəni sadəcə məclislərdə toyları çox olduğuna görə həm də... Ondan çox toylan var maclisdə. Biraz da. Gəl, Cəmil, səndən də bir gözəl ifa eşidək. Səsləndirək, Şəfa Hüseynovanın repertuarından oxuyacam. Allah qəni-qəni rəhmət eləsin. Onun xatirəsinə çox sevdiyimiz sənətkarıydı. Allah rəhmət eləsin. Cəmil də gözəl oxuyur. Cəmil də musiqi təhsilim var. Musiqi təhsilim, ali təhsilim yoxdur. Yalan deyə bilmərəm. Harada öyrəndin oxumalıya? Musiqi məktəbi bitirmişəm. Ondan sonra fərdi dərslər aldım. Həm vokal, həm muğam. Uşaqlıqdan mən çox həvəskar yanaşmışam da musiqiyə. Orta məktəbdə oxuyanda hətta gözləyirdim ki, orta məktəb nə vaxt bitəcəksə dərslərimiz qaçın musiqi məktəbinə. Yəni, mən birinci sinifdə oxuyanda ikinci sinif musiqi məktəbin proqramlarında bilirdim əzbərə. Üç aydı musiqi məktəbinə gedirdim, qavalla mən muğam dərsində. Bütün sinifi müşahidə edirdim. O qədər həvəslə yanaşırdım. Kim idi müəllimin orada? Bizim Lənkəranda Adil müəllim, salamlayıram buradan, izləyirsə, böyük məmuniyyətlə ilk müəllimim o olub. Keçin dəfə Balali bizdə qonaq idi, Orxan Lökbatanla bərabər. Soruşdum ki, kimlə duyət oxumaq istəyərdiniz? Kişilə Röyan adın dedi. Siz kimlə? Yəni, xəncərvizin ya da üzü-üzün qaşı düşməyəcək. Yəni, çəkib özünüz dağ başına qoymayın. Deyin, deyin ki, yəni, filan kəsinlə oxuyardım. Ülviyyə, sən? Mən duyət oxumuşam. Yox, oxumuşam, yox, oxuyardın. Ən böyük arzundur. Arzumdur, arzum deyil. Niyə? Yox, niyə arzum olsun ki? Nə var burada pis bir şey? Yox, yəni istəyim ola bilər, arzum başqa bir şeydir. İstəyim olsun, yaxşı. Nə bilim, elə mən ümumiyyətlə Röyə xanımı çox sevirəm, həqiqətən. Yəni, uşaqlıqdan bu yana. Münasibətimiz də olub əvvəl, yəni çox gözəl münasibətimiz olub. İstəyərdim mən onunla oxumaq. Sən də Röyə. İstəyərdim, bəli. Mürsəlsən? Duet desələr, şərtdir bizim ölkədə, yoxsa ümumiyyətlə?
yaxşı başqaya keç. Sən də o rəhmətliklər kimi deyəndə ki, rəhmətlikdir, yaşayır. Deyəndə falan kəs deyəndə deyirlər ki, rəhmətliklərin adını çəkim. Ay bu sağlamların adlarını çəkdim. Orxan Ölməz olub. Haydi ha. Mən Orxan Ölməz. Aha. Mən bəlkə də ondan əsənlənib yazmışam deyim. Azərbaycanlılardan kimi? Azərbaycanda yoxdur Mürsəlidisi. Yoxdur ki, istəyərəm Ezar Pursa. Kimdən istəyərsən məsələn? Düşünməmişəm, onu düşünüb deyim. Burada dönüb düşünmə. Burada nə var ki nə? Kim istəməz ki, Ölkən Ulduzdan oxusun? Məsələn kimdən? Elə adı Aygün xanımdır, Röya xanımdır. Bunlarla. Bəli, bir neçəsi də var, deyə yadıma düşmür deyərəm. Aydın, yaxşı. Cəmil sən deyir. Məndə düşünürəm. Mənim arzum Mürsəllə oxumaq toxuyacaq. Deyim ki, konkret filankəslə duet oxumaq istəyərdim. Deyil, amma yəni siz sual verən kimin də ağlıma gələn o xanım oldu. Çünki çox sevdiyim xanımdır. Zülfiyə Xamabayeva istəyirəm. Zülfiyə xanım. Yəni çox sevdiyim xanımdır. Repertuarını da illərdir sevirəm. Yəni çox bəyəndiyim, sevdiyim. Zəhra xanım siz? İnanırsınız, heç düşünməmişəm. Heç ağlınızda yoxdur. Da sizi çəksin qabağa, köməkli göstərsin. Heç kimi deyim, onun dediklərini deyim. Vallahi yox. Məndə ümumiyyətcə bu mövzuda çəkinəcəyim bir şey yoxdur da. Hansısa bir bəylə. Kimisə sevsəm deyərəm, hə, çox xoşuma gəlir. Heç kimi sevmirsən. Ona görə bu gün də sən bax elə otur orada. Oxsam ancaq Akşin bəyi sevirəm o mahnıları, ondan oxuyaram. Akşin asıdır. Akşin Fatihlə, hə. İstəyərdim ondan. Ay, Akşin bəy bu gün. Akşin tarı o sat çalır. Akşin bu gün dedi ki, efirdə. Akşin Fatihlə. Akşin özü. Akşin Fatihə buradan smarız. Bu gün efirdə dedi ki, mən Röya xanımla oxumaq istəyirəm. Xanım da gözəldir, səsi də gözəldir, alınar qəşəng. Necə? Bu gün özü efirdə dedi ki, Akşin. Tezdən efirində dedi ki, mənim istəyim arzum Röya xanımla oxumaqdır. Akşin də dedi. Bəli. Çox alıb Röya ilə oxumaq istəyirəm. Sən Kamil. Mən ümumiyyətlə Azərbaycan musiqiçilərindən çox insanların duet oxumaq istəyirəm. Amma indi dedim, fikirləşdim, Xumar xanım Qadımova ilə duet oxumaq istəyirəm. Belə deyim, türklərdən də mən kiçik yaşlarımdan sevdiyim bir xanım olub, yəni sənətini sevdiyim Sibelcan. Sibelcan da belə deyim də bir bənd oxumaq çox xoş olar. Sibelcanın yanında yaman yaraşarsan. Bəh, bəh, oxu, gözəl bir mahnı təqdim et Kamil. Gecəmiz davam edir. İlk dəfə görmüşəm səni mən çayım üstə öpdükcə nəğməmiz ahəstə Bəs
sənə qurban Dilsiz ağırsız Lan sənə qurban Getmə kimsəsizə Cause
Təşəkkürlər. Canlı ifanın bax belə özəlliyi, gözəlliyi var. Mən təbriklərə keçid etmək istərdim. Onların da bugün ad günüdür o kəslərin. Bayaq efirdə də gedirdik. Fayət xanım, 70 yaşımız, gözəl anamız mübarək olsun. Oğlanları Məhəmməd, Səbuhi, qızları Samirə, Aynurə, nəvələri və yaxınları təbrik edir. Biz də təbrikə qoşduruq, təbrik edirik. Balaca Poladı 3 yaş münasibəti ilə babası Zəfər, nənələri Şirvan, Əfilə, atası Nurlan, anası Sevda, bibisi Nurgül və bütün əzizləri təbrikə qoşulur. Alparslan, nə gözəl adı var, 2 yaşı münasibəti ilə iqidi, gələcəyin iqidini. Babası Zahid və bütün sevənləri təbrik edir, mən də təbrik edirəm Alparslan. Oğlum olsa o adı qoyaram. Qəşəng adı. Çox sevdiyim adı Alparslan, çox gözəl adı. 2 yaşı mübarək olsun. İnşallah 12 yaşında, 22 yaşında qeyd edək ki, yenə də ad gününü təbrik edək. Biz qısara edəcəyik, proqramımızın sonuna da az vaxt qalır. Güya qolumda saat var, saada baxıram. Reklamlar. Gəlişinizə görə minnətdaram. Zəhrə xanım, xoş oldu sizi tanımaq. İnşallah uğurlarınız bol olsun. Deyəsiniz ki, Zaur, sənin efirin mənə düşərli oldu. Çox sağ olun. Mən də sizə təşəkkür edirəm ki, gənclərə yol açırsınız. Biz də gəlib özümüzü tanıdırıq. Minnətdaram. Bu sferada biz çoxlarına kömək etmişik. 80-90%-nə. Cəmil, canınızı sağ eləsin. Var olasınız. Qardaş, sən də gözəl oxudun canlı. Çox sağ olun. Bayaq muğamı oxudu. Fıran da mənə vaxt edir. Görəm Zaurun fikri görə necə olacaq. Dedim, əladır, güldüm. Doğru da gözəl idi. Mürsəl, çox sağ ol, qardaş. Sən də elə belə şey deyilsən, ay xanım, ay gözəl xanım, xot parçasısan, alovsan. Mən düzüm danışıram da, Zahir. 24-də sizi gözləyirəm, 24-də. Ülviyyə xanım, var olasız. Və dostumuz Kamil, sən də səsin gözəl və gözəl muğamlarla bizi feyziyə bilir. Çox sağ oldu dəvətin üçün, minnətdən. Xoş oldum. Yəqin, ekran qarşısında olan tamaşaçılarımız üstündə xoş oldu. Sonda Mürsəl gözəl bir ifa ilə proqramımızı yekunlaşdıracaq. Mən isə sabaha qədər sağollaşıram.